bir nəfərin üstünə neçə nəfər tökülüşüb. Hərbi prokurorluq orada olubdur. Babək Səmədli olub, Qiyas Abbasov olub, Hikmət Həsənov olubdur. Teymur Məmmədov, o qatillərdən başqa, deməli o laşlanqla döyülmüş. O Teymur Məmmədov alçaq 700 üçün özlərinin kambirigi. Təpi ilə vurulmuş ki, denən görün bugünkü parol nədir? Tərtər hadisələrinin təşkilatçıları eyni hadisəni 2016-cı ildə Ağcabədidə də törədiblər. Bu barədə Tərtər hadisələri zamanı oğlu işgəncə ilə öldürülən Validə xanım Kanal 13-ə danışıb. Validə xanım hərbi prokuror Xanlar Vəliyev, onun muavini Şəfayət İmranov və Fuad Ağayevin başçılığı altında Tərtər hadisələrindən 6 ay əvvəl eyni hadisələrin törədildiyini bildirib. Validə xanım onu da əlavə edib ki, adı çəkilən şəxslər bunu sınaq məqsədi ilə 20 nəfərlik kiçik çevrədə ediblər. Həmin hadisə zamanı da bir nəfər hərbiçimiz işgəncə altında öldürülüb. Rəhmətli dəfələrlə müraciət elədi, onu boşlamadılar. Amma o qatilləri ki, müharibəyə boşladılar, onları həqiqətən onlar bir fərakətlə, cəmiyyətə boşlamaq olmaz onları. Onları sizə deyim ki, bir gün belə açıq gəzməyi, onlar o qədər ağır cinayətlər törədirlər. Tərtər qətliyamdan qabaq olan Ağcabədə 2016-cı ildə Ağcabədə bunlar öz dilləri ilə dedilər məhkəmədə ki, bu cinayətin üstünü orada da biz açmışıq. Eyni qüvvələ Şəfayət İmranov hərbi prokuror, Xanlar Vəliyevin hərbi baş prokuroru, Xanlar Vəliyevin birinci müavini General Mayor Şəfayət İmranovun başçılığı altında həmin hüquq briqadanın hüquqşünası Fuad Ağayevin başçılığı altında Ağcabədidə o 6 ay bu 2017-ci ilin may hadisələrindən qabaq deyəsən oktyabrında, noyabrında 2016-nın bax orada Ağcabədidə bunlar bu qətliyamı törədirlər. Ancaq bu abiyonda yox, 20 nəfər deyəsən işgəncədə keçirdiblər, orada da bir nəfər ölübdür, 5 nəfəri tutublar. Həmin bunların, bax, eyni bandadır bunlar. Hərbi prokurorluq, Müdafiə Nazirliyinin işçiləri. Bir də Rüfət bəy, siz dediniz ki, tutulası olası olsa birinci adamlar kimdir? Birinci adamlar yuxarıda Müdafiə Naziri, Zakir Həsənov birinci cavabdeh şəxsidir. Özü şəxsən də orada olubdur, deyilənə görə, o deyilənə görədir. Nəzmədin Sadıqovun əmri iləndir. Onun bazısı oğlu Ramin Əskərovun başçılığı altında olub, onun əmri ilə hətta orada deyildi ki, başlayın. Bu ucu bir il ondan qabaq qurulmuş, hazırlanmış. Hətta Ağcabədidə o hadisəni bunlar görə aldıra bilir, yoxsa yox. Baxıb görürlər ki, işgəncə yolu ilə bunlar 30 illik bu xalqa etdikləri xəyanəti, 30 illik cinayəti örtbasdır eləmək üçün bu oyunu qurdular. Həmin bu çətə, siz dediyiniz kimi, bu artıq xalqa hər kəsə məlumdur. Hərbi prokurorluq Xanlar Vəliyevin 2017 may ayının 3-də Şəfayət İmranovun sədirliyi altında istintaq güya başlayıbdır. Sədri Şəfayət İmranovdur, müstəntiq Emin Vəliyevin başçılıq altında. Baxın, may ayının 3-də mənim oğlum, şəxsən mənim oğlum. May ayının 3-ü gün ortadan sonra aparılıbdır, yəni Şəfayət İmranov istintaqa başlayana sonra. Hətta indi bir dənə orada Neymət Məhərəmov adında çıxdı, indiyə qədər çıxmamışdı. Açıq-aşkar dedi, görün, təsəvvür eləyin, bir nəfərin üstünə neçə nəfər tökülüşüb. Hərbi prokurorluq orada olubdur. Babək Səmədli olub, Qiyas Abbasov olub, Hikmət Həsənov olubdur. Teymur Məmmədov, o qatillərdən başqa, deməli o laşlanqla döyülmüş. O Teymur Məmmədov alçaq 700 üçün özlərinin kambirigi. Təpi ilə vurulmuş ki, denən görün, bugünkü parol nədir? Təsəvvür eləyin, öz hərbisinin üstünə 10-15 nəfər tökülə bir nəfərin üstünə. Əli bağlı, gözü bağlı, əyağı bağlı bir soyundurulmuş bir nəfərin üstünə. Ki, sən deyirək ki, parol nədir? Mən oradan demişdim, yenə də deyirəm. Onlar oğlu sındıra bilmədilər. Əyilməyən başını ölümlə nəydilər. Bir kəlmə ala bilmədilər. Hər bir kəs deyir, oradakı hərbiçilər yoldaşları deyir ki, öldü kişi kimi öldü. Dedi, siz nədən danışırsınız? Mənim heç nədən xəbərim yoxdur. Nə parol? Nəysə, deyəcəyim odur ki, Rüfət bəy, ən azrazaqlı vəziyyət nədir, onu deməkdə məqsədim odur ki, bir nəfərin gözü bağlı, əli bağlı, ayaqları bağlı. 6 dənə cəllat, əlində şılang, şunul. Var güclərinə döyür, kambirik isə təpiklə vurur. Təpiklə harası gəldi, başı, gözü, bütün hər yeri, pis yerləri, hər bir yeri. Kambirik kimdir Validə xanım? Bəli, orada Teymur Məmmədov adlarını çəkir hamısını bir-bir. Siz deyirsiniz, tutarası şəxslər. Birinci tutarası şəxslər, Zakir Həsənov istefa yox, o çoxdan tutulmalı idi.
Necmədin Sadıqov onu kimi, bacısı oğlu Ramil Əsgərov onu kimi. Ən vacibi, gərək bu saat xalqın gözünü qarşıda Hikmət Həsənovu qıxma-qıxma eləyirlər, cəmatın hər tikəzin hər rayonuna fəal edirlər ki, cəmatın rəyinə su səbriydi. Bir hərbisin üstündə durub, mən onların əl yazmasını oxumuşam. İçəridə olan uşaqlarla telefonla danışmışam, əl yazma oxumaqdan başqa. Hikmət Həsənov şəxsən Elxan Ağazədə Mehman Hüseyin 3 dəfə sokaq oturdurub, o cür zulümlə öldürdürübdür. Sonra da sürtlədib, görür can vermir, gecə ölür sürtlədib, pəncərədən atdırıbdır. Bunu və yaxud da Xanlar Vəliyevin şəxsən özü siz baxırsınız, yəqin hər kəs artıq məlumdur. Bir yerdə ki, hərbi prokurorluq ola, onun müstəntiqləyi ola, özləri ola, orada da ki, işgəncə gedir. İnsan ölüncə işgəncə olunan. Hansı prokurorla söhbət gedir? Hansı qanunla söhbət gedə bilər ki burada? Əlbəttə ki, tutulası olsa Xanlar Vəliyev getməlidir, Şəfaət İmranov getməlidir, hərbi prokuror müstəntiqləri.